Allah'ın salamı olsun Dəyərini Bil kanalının dəyərli izləyicilərinə, kanalımızı yeni izləyən izləyicilərimiz, hər birinizi Dəyərini Bil kanalında görməyimizə çox şadıq. Mövzularımızı və kanalımızı bəyənirsinizsə, yeni mövzular üçün kanala abunə olmağı və videoları bəyənməyi unutmayın. İnsanlar arasında geniş yayılmış oynaq ağrıları, artrit, artroz, revmatizm kimi ağrılardan aloe vera ilə daha tez nəticə əldə etmək mümkündür. Xalq təbabətində geniş istifadə olunan aloe vera bitkisinin oynaq ağrılarında təsiri əvəz olunmazdır. Belə ki, buyurun reseptimizə keçid alaq. Aloe veranın 3 böyük budağını götürün. Bir neçə yerə bölün. Üzərinə su töküb 15-20 dəqiqə saxlayın. Daha sonra aloe veranı çox incə doğrayın. Aloe veranı kəsərkən taxta bıçaq və ya taxta qaşıq istifadə edin. Çünki dəmir və ya poladla birlikdə aloe vera oksidləşir. Aloe veranı yaxşıca əzin və gelini ağzı bağlı şüşə qaba qoyub, qarışığa 100 ml təbii bal əlavə edin. Qarışımı yaxşıca qarışdırın. 20 gün soyuducuda qalmalıdır. Gündə bir dəfə bankanı açıb yenidən qarışdırıb yenidən soyuducuya qoyun. 20 gündən sonra iksir hazır olacaq. Yalnız bankanı açmağı və gündəlik qarışdırmağı unutmayın. Bez qarışığı necə istifadə etməliyik? Qarışım gündə 6-7 dəfə sümüklərə və oynaqlara çəkilir. Dəriyə və sümüklərə çox yaxşı nüfuz edir. Üz, boyun və əl dərisinə də tətbiq oluna bilər, dərini çox gənc və dolğun edir. Artrit, artroz, revmatizm kimi oynaq ağrılarında öz effektiv təsirini göstərir. Zəif sümükləri gücləndirir və sümüklərin qırılmasının qarşısını alır. Növbəti videomuzun daha sonuna gəldik. Güman edirik ki, sizə mövzu ilə bağlı ətraflı məlumat verərək, ağlınızdakı suallara cavab tapmaqda köməklik göstərə bildik. Videolarımızı bəyənirsinizsə kanala dəstək olub abunə olmağı və fikirlərinizi paylaşmağı unutmayın. Hər zaman sağlam qalmaq diləyi ilə Allah amanında inşallah.